İstehlakçının istehlak kreditli müqaviləsindən imtina hüququ müəyyənləşib. Bu, Prezident İlham Əliyevin tətbiqi barədə fərman imzaladığı Mülki Məcəlləyə dəyişiklik təqdim edib. Qanuna əsasən istehlakçının istehlak kreditli müqaviləsindən 30 gün müddətində heç bir səbəb göstərmədən imtina etmə hüququ müəyyənləşir. Qanunda bu halda onun hüququnətcələri istehlak kreditli müqaviləsinin vaxtından əvvəl icrası İstehlak kredit müqaviləsinin vaxtından əvvəl icraçı zamanı borc verənə zərərin əvəzinin ödənilməsi məsələsi, gecikdirməyə görə faizin məbləğinin məhdudlaşdırılması, gecikdirmə faizlərinin hesablanmasının 180 gündən çox davam edə bilməməsi kimi məsələlər də əsasını təbib. İstehlak kredit müqaviləsinin bütün ziddiyyətləri və qeyri-müəyyənlikləri istehlakçının xeyrinə şərh edilməlidir. İstehlak kredit müqaviləsində göstərilməyən hər hansı xərclər və digər ödənişlər istehlakçıdan tələb edilə bilməz. Borc verənin istehlak krediti müqaviləsinin hər hansı şərtini birtərəfli qaydada dəyişdirə bilməsi barədə kredit müqaviləsinin müddəti etibarsız sayılacaq. Bu tələb istehlakçının vəziyyətini yaxşılaşdıran, o cümlədən borc yükünü yüngülləşdirən hallara şamil edilməyəcək.